cash back to the club real quick. Touch it, bring it, pay it, watch it, turn it, leave it, start formatted. Touch it, bring it, pay it, watch it, turn it, leave it, start formatted. Touch it, bring it, pay it, watch it, turn it, leave it, start formatted. Touch it, bring it, pay it, watch it, turn it, leave it, start formatted. Who be the king of the sound? Bust a bus back and just put a lock on the town. Not all my bitches be coming from miles around. See, they be coming, cause they know how to guard you. Turn it up, now you know who holding the throne, so give me the crown. Niggas still living and trying to give me a pound. I don't really fuck with you niggas is clowns. Making the bitches strip and throw this shit on the ground. Get low, bro. Now that's the way that it goes. When we up in the spot, the shit be flooded with holes. Come on, see, when you make it hot, the chicks will come out their clothes. That's when they get it. Mommy, you already know I'm turning up, shorty wallin' and shorty open, she beast. Again, we ringing the bell. When I come, I be doing it and doing it well. Then I beat up the coochie and be making it swell. Trying to hide the smell of the sex. Spraying on a Chanel. Turn it up, then they try to walk with the struts, so no one could tell. Come on. How a nigga got in their butt, made everything jail. Come on. Got a chicken wild like a nut, she blowing my cell. Come on. Can't get enough of the kid, I put her under my spell. Get low, bus. The crowd and mommy, move it along. If you know you bout it, then get to removing your thong. To the whip and back of the truck, it's where you belong. After the yak, you see the type of raunchy shit that turn you know. Sabahın xeyir olsun mənim əzizlərim. Salamlayıram hər birinizi. Günümüz uğurlu olsun hər birinizdən bahəm. Və bəli, salamlayıram sizləri. Xoş iş günü arzu edirəm hər birinizə. Əlbəttə ki, başda dəyərli kollektivim, dəyərli bu sabah komandası olmaq şərtinə. Gününüz uğurlu olsun uşaqlar və əlbəttə ki, bizi izləyən dəyərli tamaşaçılarım, dəyərli seyircilərim. Azərbaycanımızın hər bir bölgəsindən mən bölgə-bölgə adlarını çəkmək istəmirəm, çünki bilirəm ki, hər bölgədən bizə baxırlar, bizi izləyirlər və əlbəttə ki, xaricdə yaşayan həmvətənlərimiz də bizə baxırlar, izləyirlər. Mən hər birlərinə o vaxtlarını, zamanlarını ayırıb bizə baxdıqları üçün təşəkkürlərimi bildirirəm, çünki doğrudan da vaxt çox önəmlidir və o vaxtınızı bizə ayırırsınızsa, deməli, bizə olan o dəyərinizdən, bizə olan o sevginizdən irəli gəlir əlbəttə ki. Mən təşəkkürlərimi bildirəm bizim sponsorlarımıza, verilişimin baş sponsoru olan Sərvi Mebil Parkına. Dönənlər ilə ilk dəfə idi ki, əyləşdim, bax, bu gözəl divanda çox gözəl, çox rahat, çox komfortlu. Çox zövqlü bir divan dəstidir. Mən təşəkkürlərimi bildirirəm bütün Sərbi komandasına, Sərbi kollektivdən. Bilirəm ki, onlar da sər-sər bizə baxırlar və mən sabahlarını bizim kollektivlə açırlar. Bizim bu sabahla açırlar daha doğrusu və mən də təşəkkürlərimi bildirirəm ki, siz də məsələn səhər-səhər işə gələn kimi məhz dünya televiziyasını açırsınız və bizə baxırsınız, bu sabaha köklənirsiniz. Və hər həftə də bir-birindən gözəl, bir-birindən möhtəşəm bax bu divan dəstlərini bizlər üçün göndərirsiniz ki, qonaqlarımın rahatlığı təmin olunsun. Təşəkkürlərimi bildirəm, nəzərinizə çatdırım ki, elə şəhərimizdə yerləşir Sərbi Mebil Parkı, Sumqayıt şəhəri 6-cı mikrorayon Zülfü Hacıyev küçəsində yerləşir. Yalnız tək şəxsiyyət vəsiqəsinin, çünki Sərbi ailəsi, Sərbi komandası bütün Azərbaycan vətəndaşlarına güvənir. Və bu səbəbdən də heç bir ilkin ödəniş istəmədən sizdən, heç bir ilkin ödəniş tələb etmədən yalnız şəxsiyyət vəsiqənizi götürürsünüz, gedirsiniz və o gözəl mebel dəstlərini əldə edirsiniz məməzlərim. Və nəzərinizə çatdırım ki, mən nəyin bəyənirəm Sərvinin? Heç bir məkanda, heç bir mebel məkanda olmayan bir özəlliyi ondan ibarətdir ki, ilin 12 ayının sonuncu həftəsinin son 3 günü bütün mebellər artıq fabrik qiymətindən satışa çıxarılır. Yəni, artıq bu həftədə 5-6 bazar günləri aldığınız bütün mebel dəstlərini fabrik qiymətini alacaqsınız. Mən nəzərinizə çatdırım ki, oktyabr ayının sonuna çox az bir zaman qalıb, az bir vaxt qalıb. Bu günləri oktyabr ayının 25-ini yaşayırıq, elə hamılıqla bərabər. Artıq 5 gün qalıb kampaniyanın bitməyinə. Hansı kampaniyanın? İndi al, 2 ay sonra ödə kampaniyası. Odur ki, bax, bu 5 gündən də səmərəli istifadə edin. Gedindirənizdən keçən qonaq, yataq, uşaq mebelləri, ofis mebelləri fərqi yoxdur. Yetər ki, sizə lazım olan və zövqünüzcə olan mebel olsun.
əldə edirsiniz və 2 ay sonra ödəniş eləməyə başlayacaqsınız. Yanvarda, yəni yanvar ayının ödəniş eləməyə başlayacaqsınız. Əlaqə telefonlarına görüntülüyə təşəkkür edirəm. 050 051 070 nömrələrindən 662 8010 nömrəsindən və şəhər sakinlərimiz üçün isə 018 65 6 23 03 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimi bildirəm və nəzərinizə çatdırım ki, havalarımız biraz soyuqdur. İstəyirsiniz ki, elə hazır yerinizdəcə əyləşib bu gözəl mebel dəstlərini seçəsiniz və daha sonra gedib elə bir başa əldə edib gələsiniz. O zaman Instagram və Facebook istifadəçilərimiz üçün Sərbin Mebel Parkı yazıb daxil olmaqla səhifələrinə orada bütün mebellər paylaşılıb. Qiymətlərin də oradan maraqlana bilərsiniz. Hər cür şərait yaradılıb sizlər üçün. Sizlərə isə əziz tamaşaçılarımız, əziz seyircilərimiz sadəcə bax bu gözəl kampaniyalardan, bu gözəl sistemlərdən yararlanmaq qalır. Təşəkkürlərimi bildirirəm Sərvi ailəsinə. Və növbəti təşəkkürüm bizim evədir. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən bizim Mebel şəhərinə dərin təşəkkürlərimi bildirirəm mən. Hər zaman xüsusi uduş kampaniyaları ilə, xüsusi endirimlərlə öz müştərilərinin yolunu gözləyir. 70-dən çox brend mağazanı özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. 110 min metr kvadrat sahəni əhatə eləyir. Çox geniş bir məkandır. Hətta o qədər genişdir ki, nəinki Azərbaycanda, Qafqazda da ən böyük mebel kompleksidir. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə. Əlaqə telefonlarını görüntüləyəmi zəhmət olmasa? Təşəkkürlər. 012 408 7108 012 408 7188 nömrəsindən əlaqə saxlaya bilərsiniz və Azercell abunəçilərimiz 050 358 35 75 bizim ev həyatı sev. Təşəkkürlərimi bildirəm bizim ev mebel şəhərinə. Və verilişimizin informasiya dəstəyi Oxu Məni qəzetidir. Hörmətli tamaşaçılarımız bilirsiniz ki, hər həftəmizin cümə günü xüsusi olaraq bizim verilişdə yayımlanan, gedən qonaqlardan, mövzulardan maraqlarını cəlb eləyən bir çox məqalələr hazırlayırlar, dərc eləyirlər. Mən bu diqqətə görə təşəkkürlərimi bildirirəm və nəzərinizə çatdırım ki, artıq mövzumuzun zamanıdır, vaxtıdır, mövzumuzu xatırlatmaq istəyirəm. Bu günləri artıq bir neçə müddətdir ki, aktual olan bir mövzudan danışacağım sizlərə. Şəbəkələrdən, sosial şəbəkələrdən əlbəttə ki. Bax, bu sosial şəbəkələrin müsbət, mənfi tərəflərindən danışacağım. Hər yöndə bütün aspektlərdən toxunacağım əlbəttə ki. Ümumiyyətlə, mən məzlərim, belə bir misal var, deyir. Hər şeyi qədərində istifadə eləmək lazımdır. Necə deyirlər, artıq içiləndə su da ziyandır insana. Ona görə hər şeydən çərçivəsində, qədərində, zamanında, vaxtında istifadə eləsək, yararlansaq, düşünürəm ki, həyatımızda heç bir problem olmaz və heç bir problem də yaşanmaz. Odur ki, sosial şəbəkə bizə nə verir mövzusunu bu günlər müzakirə eləyəcəm dəyərli qonaqlarımla, dəyərli ekspertlərimlə bərabər əlbəttə ki. Amma nəzərinizə çatdırım ki, mənim əzizlərim, əlaqə telefonlarımız aktivdir. Mən bilirəm ki, o sosial şəbəkənin nə qədər ziyanını, zərərini görən insanlar var. Elə əksinə də və yaxud da xeyrini görən insanlar da var. Odur ki, bizimlə canlı bağlantı qura bilərsiniz. 648 08 47 nömrəsi aktivdir və hər üzünə açıqdır. Zəng vura bilərsiniz. Və nəzərinizə çatdırım ki, elə o sosial şəbəkədən çox istifadə edib, ünsiyyət qıtlığı yaranan tamaşaçılarımız üçünsə, zəng vurmaq çox çətindirsə, belə deyək də, səsinizə əziyyət vermirsiniz. SMS-lə 8872-yə SMS-lərinizi göndərirsiniz. Verilişimə gələn bütün SMS-ləri isə səsləndirəcəm verilişimizin gedişatında irəliyən dəqiqələrdə. Qonaqlarımı təqdim eləməyimin zamanıdır. Dəvət edeyim, onlarla bərabər söhbətlərimizə başlayaq. Mən dəvət eləyəcəm, hər zamanki kimi ilk olaraq xanımı dəvət edirəm, bilirsiniz. Qadın təşəbbüsü ictimai birliyinin sədri Zemfira xanım Mustafayeva qonağımızdır. Xoş gəlib, səfa gətirib. Xoş gəlmişsiniz, Zemfira xanım. Ne deyəsiniz? Çox gözəlsiniz, maşallah. Hər zamanki kimi, xüsus olaraq qeyradi. Necəsiniz, sabahınız xeyir olsun, Zemfira xanım. İşləriniz necə gedir? Ay, sizi gördüm, çox yaxşı. Təşəkkür edirəm. Sağ olun, versin qızım. Minnətdarım. Həmişə belə gözəl, şux və necə baxımlı olasan, soluğun olmayasan. Yəni, həmişə mən səni belə gülər üzü görmüşəm və görmək də istəyirəm bizim. Yəni, səni çox sevirəm. Özüm bilirsən bunu. Təşəkkür edirəm. Qarşılıqlı da bütün baxlı sevgi. Təşəkkür edirəm. Və növbəti qonağımızı dəvət eləyəcəm, hörmətli tamaşaçılarımız. Omel Psixologiya Mərkəzinin ailə psixoloqu Tariyel Fazilovlu gəlsin. Salam, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir.
Buyurun, əyləşin zəhmət olmasa. Sizə xoş gəlib, səfa gətirmişsiniz. Necəsiz? Təşəkkür edirəm, yaxşıyam. Bu günləri indi hər halda düşünürəm ki, o sosial şəbəkələrin aldatıcısı olub, onlardan artıq dərəcədə istifadə edib, psixoloji durumları yerində olmayan insanlardan da danışacaq. Var mı belə insanlar? Var həyatımızda, görürüz, rastlaşırıq. O qədər var ki, hətta evdə valideynləri ilə belə ünsiyyət zamanı çətinlik çəkirlər ki, cümlə danışmağa. Və yaxud bir kollektivə çıxanda, hə, deyilmi Zevra xanım, o qədər əziyyət çəkirlər ki, baxırsan ki, ümumiyyətlə, heç danışmaq istəmir, evə gəlir, o ulal hərəkətləri ilə, işarələrlə insanı başa salmaq istəyir. Çünki bütün günü sosial şəbəkədə olur, istifadə edir, artıq həmin insanın əsəbləri də yerində deyil, gərgindir, aqresivdir ətraf mühitə qarşı və bütün bunlar da ünsiyyət qurmaq bacarığına bəli malik deyillər. Buyurun, buyurun, zəhmət olmasan. İnternet asılığı deyiləm, problem var. Artıq dünyada xəstəliklər təsnifatında internet asılığı narkotik asılığı qədər təhlükəli status şəklində qəbul edilir. Yəni, artıq dünyanın bir çox ölkələrində, Avropa ölkələrinin bir çoxunda internet asılığı xəstəxana şəraitində narkoloji problemlərin müalicəsi fonunda kimi xəstəxana şəraitində müalicə alınacaq qədər ciddi bir xəstəlik kimi təsnifatlandırılır. Hamımız xəstələnmişik. Həqiqətən də elədir və bu virtuallaşma problemi elədir ki, insan real həyatdan qopur. Virtual aləmin bir özəlliyi var ki, onun sərhədləri yoxdur, məhdudiyyətlər yoxdur, sərhədlər yoxdur. Orada insan özünü qeyri-real şəkildə daha güclü, daha sərbəst və daha belə deyək də rahat hiss edir. Ona görə də o xüsusi ola virtual güc onlara cəlb eləyir. Ona görə də maksimum dərəcədə o virtuallaşır insanlar. İkincisi də insanın informasiya ehtiyacı var. Yəni insan beyni elə bir şəkildə qurulub ki, o informasiya ehtiyacını daim özündə duyur və informasiya ehtiyacını sosial şəbəkələrdə maksimum dərəcədə ala bilir deyə o daha çox cəlb eləyir və nəticədə də insan real aləmdən, real həyatdan qopur, virtuallaşır və o da ciddi problemlərə gətirib çıxardır. Mən ümumiyyətlə, əslində bu kəlmələ razılaşmıram nə ilə? O dost qazanırıq filan. Normalda insan bir-birini canlı tanıyıb bitirə bilmirsən. Baxırsan ki, illərdə tanıdığın insan gəlir, elə bir zərbələr yetirir sənə ki, bu ümumiyyətlə, belə deyim də, tanımadığın virtual aləmdə, sosial şəbəkədə tanış olduğumuz, bilmirsən bu kimdir, nə belə deyim də, xarakterə malik insandır, hansı şəxsi belə deyim də, mövqeyi daşıyır bu insan. Sən o insanla necə dost ola bilərsən? Biraz tərəddüdlərimiz yaranır, əlbəttə ki, danışacaq irəliyən dəqiqələrimizdə, düşünürəm ki, maraqlı söhbətimiz olacaq. Və növbəti qonağımızı dəvət eləmək istəyirəm. Gözəl şairə də bugünlər gözəl şeirlər də işləyəcəyimi ümid edirəm. İndi bizi izləyən o tamaşaçılarımız, xüsusilə də gəncliyimiz var ki, həmin xanımın gözəl şeirlərini dinləmək istəyəcək. Odur ki, gəlsin şairə Zöhrə Xəlilli. Xoş gəlir. Xoş gəlmisiniz. Necə Zöhrə xanım? Buyurun, əyləşin, harada rəyin istəyir? Salam, xoşərdəyik. Necə Səhrə xanım? Çox şükür, siz necəsiniz? Əli dolu gəlmişsiniz yanımıza, maşallah. Maşallah, gününüz olsun. Mən hara geçsəm kitabsız gedə bilmirəm. Yəni, kitab yanımda olmayanda özümü tənha hiss eləyirəm. Bax, insanın dostu kitabdır, nə gözəl. O lazımsız dostdansa elə kitabın dostu olması daha məqsəd uyğundur, deyilmi? Təbii, təbii. Mən biraz dost sarıdan çox yaralıyam. Deyəsən, mövzumuz dosta aid. Yox, bugün ərəsində sosial şəbəkələrdən də aşıq, orada qazandığımız dost. Var mı? Ümumiyyətlə, varsınız sosial şəbəkələrdə? Bəli. Orada dostluq elədiyiniz insan var mı, Zöhrə xanım? Dostluğumda olanlar çoxdur. Yəni... Amma bunu reallığa çevirdiyiniz insan? Tanıdığım dostlarım daha çoxdur oradakı, yəni öncədən tanımışam. Elə bir ki, dostluğumuz yenə də davam edir. Bəli, sosial şəbəkədə... Tanıdığım dostum da var ki, narazı deyiləm, çox şükürlər olsun ki, hələ ki narazı deyiləm. Yaxşıdır.
Danışacağıq bütün bunlardan, hörmətli tamaşaçılarımız. Mən bir məsələni nəzərinizə çatdırmaq istəyirəm. Əslində, özüm şahidə olduğum bir məsələ haqqında məlumat verəcəm. İndi birazdan danışacağıq o sosial şəbəkənin bizə verdiyi boşluqlardan, bizə ötürdüyü o belə deyimdə mənfi müsbət cəhətlərdən danışacağıq. Amma qaldı o sosial şəbəkədə ailə həyatı quran insanlar ki var. Əslində, bəzən söylürəm ki, Zemfira xanım, belə bir insanlar həyatımızda, yəni insan rolda insanı tanıyır, gedirsən ailə qurursan, nəsillərin köklərini tanıyırsan, heç bir nəticə vermir, gəlir müəyyən mərhələdən sonra artıq boşanmaya çevrilir. Amma söylürük ki, insan necə sosial şəbəkədə tanımadığı bir insandan onu tanımırsan, sən valideynin kimdir, hara gedəcəksən, kimdən ailə quracaqsan, necə olacaq? Amma valla, tanıdığın bir insan var ki, sosial şəbəkədə tanış olub, Zemfira xanım, ailə həyatı qurub, bu günləri o qədər xoşbəxt ailədir ki, o qədər gözəl bir ailədir ki, heç onu belə ağla sığmaz dərəcədə, yəni müsbət, çox gözəl bir ailədir. Belə də olur, buna indi qismət deyək, şans deyək, naxış deyək, o da ki, hər adamda yoxdur. Sosial şəbəkədən əsasən istifadə edirik, hansısa bilikləri qazanmaq üçün, hansısa məlumatı götürmək üçün və yaxud da ki, hansısa bir deyək ki, müəyyən bir işlə məşğul olan insanlar digər kolleqalarına bölüşmək üçün və ilaxır və s. Yəni, bu 90-cı illərdən bəri biz ilk əvvəl adına klassiklərdən istifadə edirdik və sonradan Twitter oldu, Mail.ru oldu və s. və ilaxır. Yəni, bu, indi Facebookda, deməli, bizdə Azərbaycanda demək olar ki, 3 nəfərdən biri Facebookdan istifadə edir. Yəni, bu istifadəçiyik. Bu da hətta 10 yaşından yuxarı uşaqlar və deyək ki, 60-70 yaşında insanlara gəlir. Amma bunun, deyək ki, bilirsiniz, ailə münasibətləri haqqında biz çox geniş danışacaq. Burada mən qısa bir balaca deyim ki, ailə münasibətlərinə ümumiyyətlə bir mənalı olaraq, deyək ki, çox mənfi təsir göstərir. Düzdür, işimizdə çox xeyri var, hansısa biliklər qazanırıq, hansısa bir, deyək ki, münasibətlər qazanırıq. Amma ailədə çox mənfi ondan ibarətdir ki, ailədə olan, deyək ki, 5 nəfər üzvü varsa, onların hər biri Facebookda özünə dost tapır. Amma bu dostlar da deyək ki, dırnaq arası olsun da, deyək ki, mənim öz dostum var, həyat yoldaşımın öz dostları var, uşaqların öz dostları var. Hamı da o virtual deyək ki, şəbəkədə öz dostlarına ünsiyyət qurur. Ailədə ünsiyyət qurulmur. Ümumiyyətlə, ünsiyyət qurmağa vaxt yoxdur. Yəni, baxırsan, qızın əlində telefon, oğlan əlində telefon, həyat yoldaşının əlində telefon və s. və ilaxır. Yəni, evdə hər şey qarışır bir-birinə. Deyək ki, kişi öz arzu elədiyi hansısa bir istəyi həyat yoldaşı yerinə yetirmir. Hər şey, qoy bir baxın bir telefonu ondan sonra, yəni, vaxtım yoxdur və s. və ilaxır. Yəni, bütün bunlar əlbəttə ki, sonradan söz söhbətə də gətirib çıxardır və ailənin də biz, deməli, ümumiyyətlə, təşkilat olaraq biz boşanan insanlarla daimi olaraq ünsiyyət qururuq və onlarla işləyirik deyə, deyək ki, bu sosial şəbəkələrdən istifadə etmək durumunda, yəni onun nəticəsində ailələrin dağılması çox deməli, problemlər yaradır. Təşəkkür edirəm siz, Zemfira xanım. Zəhmət olmasa mikrofonu mənə verin və növbəti qonağımızı dəvət eləyəcəm əlbəttə ki, danışacağıq. Bugünkü söhbətimiz maraqlıdır, mövzumuz çox aktualdır. Danışmaqla bitmir, tükənmir, hamının özünə məxsus yaralı yerləri var, danışacağıq. Dəvət eləyəcəm bir müğənni ifası ilə bərabər gəlsin, hörmətli tamaşaçılarımız. Hə, Yasəmən adlı xanımlarımızın sevimlisidir. Dəvət eləyəcəm gözəl ifası ilə gələcək Əlim İskəndərli. Xoş.
xoş gəlib, səfa gətirmisiniz. Biraz zəhmət olmasa mehriban eləşək. Necəsiz? Siz necəsiz? Maşallah görürəm, yaxşı. Qardaşla görüşüm də, xanımlara da salamı deyirəm. Siz necəsiniz? Təşəkkür edirəm, yaxşı olasınız, çox sağ olun. Bir daha, işləriniz necə gedir? Çox sağ olun, təşəkkür edirəm. Bir daha sabahınız xeyir. Bütün tamaşaçıları efir vasitəsilə, bizim Dünya Televiziyası vasitəsilə salamlayırıq. Hər bir kəsə can sağlığı arzulayırıq. Görürsünüz, birə ritmik mahnı seçdik ki, hər bir kəsin zövqünə oxşara, yuxudan daha rahat ayılsınlar və ovqatımız daha da gözəlləşsin inşallah. İnşallah. Ali bəy, sosial şəbəkədən istifadə edirsiniz mi ümumiyyətlə? Haradasa, bəli, bəli, haradasa. Instagram, Facebook. Allah dostların, yaxşı insanların canı sağ eləsin. İndi bacardığımız qədər biz də azdan çoxdan əlbəttə ki, girməliyik, maraqlanmalıyıq. Çünki müasir bir həyatda yaşayırıq. Allah yenə də köməklər, çox köməklilər deyir uşaqların. Bəli, yox, belədir, həyat belədir. Çünki sənətli olan hər bir kəs, üzr istəyirəm, özün üçün nə seyirsənsə bir var ailə daxilindədir, başqa şeydir. Siz hər halda görürsünüz ki, mənim qeyradi başqa bir çıntı yoxdur. Nə var? Sənət. Ancaq sənətdən başqa bir şey daxil ola bilməz ora. Əslində, müğənnilərimiz üçün bu yaxşıdır. Çünki bir, belə deyəm də, tanıtım olaraq, Zöhrə xanım, özlərini tanıdırlar, eləyirlər. Bugünləri baxırsan ki, heç bəlkə də real həyatda tanınmayan müğənnilər var ki, internet vasitəsilə, sosial şəbəkə vasitəsilə, YouTube portalı vasitəsilə çox tanınırlar. Bugünləri bax, gənc müğənnilərimiz necə tanınırlar elə o internet vasitəsilə? Bunlar da danmaq olmaz ki, haradasa yəni müsbət cəhətləri də var. Bax, nədən, nəyə görə istifadə eləməliyiz? Zəhrə xanım, xahiş edirəm, bir fikirlərinizi söyləyin, daha sonra Zöhrə xanımını işləyəcəm. Əgər biz də oradan da müasir dövrdə nəyisə nail olmaq istəyiriksə, deyək ki, biliklərimizi, bacarığımızı, qabiliyyətimizi artırmaq istəyiriksə, mütləqdir ki, bu bir deməli, sosial şəbəkələrdən istifadə etməliyik. Çünki biz paylaşırıq, bölüşürük, deyək ki, öz qazandığımız uğurlarına və digər insanların uğurları ilə maraqlanırıq. Əlbəttə ki, bu da bizə deyək ki, bir rəqabət, deyək, düzgün bir rəqabət yaradaraq və nəyisə nail olmağa çalışırıq. Və əlbəttə ki, bunun çox müsbət cəhətləri çoxdur. Yəni, elə bir sahə yoxdur ki, elə bir iş yoxdur ki, orada internetdən istifadə olunmadan o keçinsin. Yəni, müasir devrin tələbidir bu. Amma çox əfsuslar olsun ki, çox vaxtı biz, deyək ki, gənclərimiz, deyək ki, bu sosial şəbəkələrdən düzgün olmayaraq istifadə edirlər. Yəni, necə düzgün olmayaraq istifadə edirlər? Həddindən artıq çox bağlanırlar və yaxud da ki, özlərini həddindən artıq çox reklam edirlər. Yəni, bunun ailənin xoşuna gəldi, gəlmədi və yaxud da ki, ailə sirlərini həddindən artıq çox yayırlar. Yəni, qaynanalar haqqında, deyək ki, baldızlar haqqında, öz həyat yoldaşları haqqında mənfi və müsbət cəhətlər hamısını o sosial şəbəkədə digərləri ilə bildikləri, tanıdıqları, tanımadıqları insanlarla bölüşürlər. Əlbəttə ki, bu da sonradan ailədə çat əmələ gətirməsinə gətirib səbəb çıxardır. Bir də bundan başqa, hər bir, deyək ki, sosial şəbəkəyə girən insanlar özləri üçün o qədər orada, deyək ki, dırnaq arası dostlar tapır ki, və o özünü çox güclü hiss edir. Amma deyək ki, o real həyatda o dostların heç biri yoxdur. Yəni, real həyatda heç vaxt özünə dost tapa bilmir o insanlar. Çünki o virtual şəbəkədə dost tapıb və özünü çox güclü hiss edən insan, digər insanlar onlara ünsiyyət qura bilmirlər. Bu haqda indi psixologumuz geniş danışacaq. Və əlbəttə ki, bu da çox böyük bəlalara gətirib çıxardır. Yəni, bu insandan hansısa bir iki kəlmə, nəsə bir söz soruşmaq istəyirsən, o iki kəlməni düzüb qoşub danışa bilmir. Çünki daimə olaraq o virtual şəbəkədə kimlərinizə ünsiyyət qurur, deyək ki, yazışır və onun, deyək ki, sırf olaraq danışıq qabiliyyəti tamamilə itir. Yəni, olan qalanı da itir. Bundan əlavədə bizim, deyək ki, qızlarımızın aldanması, yəni, buna çox rast gəlir. Yəni, çox da mən bayalada vurguladım ki, boşanmaların əksər səbəbləri bu dəqiqə məhkəmələrə getsək, yəni, biz oluruq məhkəmələrdə və görürük ki, boşanmaların əksəriyyəti, deyək ki, qadının sosial şəbəkədən həddindən artıq çox istifadə eləməsi və yaxud da sosial şəbəkədə hansısa dostların olması və s. bu da gətirib əlbəttə ailədə böyük bir, deyək ki, bəli, böyük bir, deyək ki, çat əmələ gətirir insanlar arasında daimi olaraq o evdə, ailədə, demək, intriqalara səbəb olur. Əlbəttə ki, bu sosial şəbəkədə yenə deyirəm, bəzi də insanlar var, bir növ mən onları xəstəlik də sayıram, yəni, deyək ki, selfie, özlərini selfie olaraq deyək ki, şəkillərini qoyub, özə seçirlər ən gözəl şəkillərini və s. Bu insanların özlərinə inamı o qədər az olur ki, və onlar özlərinin ən yaxşı şəkillərini orada görüb, digər insanlar tərəfindən like olunanda, o insan özündə bir növ bürsüz belə, hə, hiss edir ki, mən gözələm, mən deməli insanlar tərəfindən sevilirəm, məni bəyənirlər və s. Bax, burada da aldanmalara çox yol verilir. Yəni, çox vaxt belə qızlar və yaxud oğlanlar ən yaxşı şəkillərini, ən deyə uğurlu deyə, hansısa bir fotolarını ora qoyub və digər insanlar
deyək ki, bir-birilə onlar ünsiyyət qurub, tanış olandan sonra və realda görüşəndə isə tamamilə o insanlar bir-birilərini bəyənmirlər. Və yaxud da ki, əgər deyək ki, cüzi olaraq hansı bəyənmə nəticəsində deyək ki, evlənirlərsə, əlbəttə ki, bu da sonradan böyük bir bəlalara gətirib çıxartmış. Yəni, müsbəti də var, mənfi də var. Amma yenə deyirəm, sosial şəbəkəsiz əlbəttə müasir həyatda keçinmək mümkün deyil. Amma bunu düzgün olaraq istiqamətləndirmək lazımdır və düzgün olaraq ondan istifadə etmək lazımdır. Hərdən fikirləşirəm ki, bir iki günlük telefonlarımızı söndürək, bir kompüterlərimizi kənara qoyaq, bir yaşayaq da görək necə olur, həyatımız necə gələcək. Belə belə il boyu biz kompüterdən, telefonla yaşamamışıq ki, danışacağıq, hörmətli danışıqlarımız reklamlarımızın zamanıdır. Reklamlarımızı izləyək, ardınca ilə qaldığımız yerdən davam edəcək. Və hörmətli tamaşaçılarımız, bu ayın son gününə qədər də gözəl bir kampaniya keçirilir. İndi al, 2 ay sonra ödə kampaniyası. Odur ki, hər birinizi bax bu kampaniyadan yararlanmağa dəvət edirəm. Klassik avantqard modern üslubda ən son dəbdəbə mebellər sizlərə təklif olunur. Və əlbəttə ki, hər kəsin zövqünü oxşayacaq dərəcədə. Kreditlər verilir yalnız və yalnız faizsiz kreditlər. Hər kəsi yararlanmağa gəlməyə, getməyə və görməyə dəvət edirəm ən əsası. Nə əlaqə telefonlarını xatırladım. 050 055 və 070 mobil operatorlarından 662-8010 nömrəsinin və şəhər sakinlərimiz üçün, yəni Sumqayıt şəhərinin sakinləri üçün isə 65-623-03 nömrəsinin əlaqə saxlaya bilərsiniz. Və nəzərinizə çatdırım ki, Instagram, Facebook istifadəçiləri də Sərvi Mebel Parkı yazmaqla daxil olub, bax oradakı mebelləri görüb, bəyənib, gedib əldə edə bilərsiniz. Təşəkkürlər, Sərvi. Ailə quranlar və evinin interyerini dəyişmək istəyən hər kəs yolunu yenicə açılmış Sərvi Mebel Parkından salsın. Türkiyədə yerli istehsalı olan müasir, klassik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsifəsi ilə rahat və sərfəli kreditli şərtlərlə əldə edəcəksiniz. Siz də evlərinizi füsunkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına üz tutun. Ünvan Sumqayıt şəhəri Zülfü Hacıyev küçəsi 6-cı mikrorayon. Sərvi Mebel Parkı. Hörmətli tamaşaçılarımız, indi isə sizə bizim ev mebel şəhərindən danışmaq istəyirəm. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən 110 min metr kvadrat sahənə aid edir bizim ev mebel şəhəri. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır və nəinki Azərbaycanda, hətta Qafqazda da ən böyük mebel kompleksidir. Klassik avantqard modern üslubda və əlbəttə ki, müxtəlif dizayn mütəxəssisləri orada çalışırlar. Müxtəlif uduş kampaniyaları ilə, şok endirimləri ilə yenicə ailə qurmağa hazırlaşan xanımlarımızın yolunu gözləyirlər. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə. Ünvanı bir daha xatırladıram, Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometri, telefonlar isə 012-408-7108, 012-408-7188 və Azərsel abunəçiləri üçün isə 050-358-3575. Gedin, evinizin, mənzilinizin gözəlliyi, zövqünü bizim evə etibar edin. Allah bəzdirdiniz əməl. Sənədən bu böyük şəhəri gətmişik. Heç nə bəyənmədiniz. Gəlin, çıxaq gedək evə. Evə niyə, akşi? Bəs ara. Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda.
Çox sağ olun, Aymət, təşəkkür edirəm, minnətdaram. Siz də sağ olun, siz də sağ olun. Deməli, hörmətli tamaşaçılarımız, biz reklam arası söhbət elədik elə qonaqlarımızla bərabər. Əslində, bax, Zöhrə xanım, dediklərinizə bir qüvvət olaraq söyləyək ki, bunu, yəqin ki, Zöhrə xanım da şahid olub, çox görüb. Biraz da daha çox bölgələrimizdə bu var, Zöhrə xanım. Bəylə xanım da daha çox bəyin o xanıma qarşı diqqət göstərməməsi ucbatından. Xanım daxil olur sosial şəbəkəyə. Sosial şəbəkədə bir, təbii ki, ağlı olan, məntiqi olan xanım belə eləmir. Bir bəy ona yazır, çox gözəlsən, çox yaxşısan, harada qalırsan, gəl şəhərə. Və xanım da həyat yoldaşını qoyur, gedir şəhərə. Bunun da sonu nələ nəticələnir, onu özümüz çox gözəl bilirik. Görməz. Bəli, ağılsız və məntiqsiz xanım. Amma ümumiyyətlə Zəmfira xanım çox geniş danışdı. Yəni mənim ürəyimdən keçənləri, aklımdan keçənləri dedi. Mən sosial şəbəkədə maraqlı heç nə görmədim. Düzdür, mən özüm də orada varam. Bəlkə həftədə bir dəfə girərəm feyzə. Ola bilsin ki, nə bilim, 10 gündən, 15 gündən, bəlkə ayda bir dəfə nə isə paylaşaram. Girəndə də bir 10-15 dəqiqə baxaram, ürəyim sıxılar. Bir dəfə çiçəyi belə tutub şəkil çəkdirir, bir dəfə belə durur, bir dəfə ağacım bubri tərəfində durur, bir dəfə bubri tərəfində... Yenə yaşlı da, o da insandır, söhbət ondan gəlir. Və heç qəbul etmədiyim, otururlar bir süfür arxasında, bir araq şüşəsi, çaxır şüşəsi, nə bilim, 5-6 nəfər yeyirlər, içirlər, bəli. Ən çox da indi... Qəbir sandıqda bəli, başdaşları ilə şəkil çəkdirirlər. Siz də adam sıxılır. Bir də baxırsan ki, hə, yazıb atasının il dönümüdür, anasının il dönümüdür, Allah rəhmət eləsin. Siz adamın, mən şəxsən qəlbim o qədər sıxılır, ağrıyıram, ağlayıram. Ağır gəlir mənə, elə şeyləri oxuyanda çox ağır və yüklənirəm. Yükləndikən də qayıdıb özümə gələ bilmirəm, günlərlə özümə gələ bilmirəm. Allah uzaq eləsin, baxırsan ana övladının yanında, nə bilim övlad anasının yanında. Nəsə, bu şeyləri paylaşmaq məncə düzgün deyil. Yəni, kimin doğması rəhmətə getməyib ki? Yaxşı paylaşında, yəni hər birimiz insan o da, insan duyumumuz var. Onu biz bəyənə və bəyənməyə. Siz deyən, yəni söhbətə yətirəm ki, çox haqlı bir yerə toxundu. İlk dəfə də belə, yəni gözəl bir mövzuya toxundunuz. Onu biz bəyənək, yoxsa bəyənməyək. Axı yaramır, buyurun. Yəni yaramır da, yaramır. İnanırsınız var, mən buyurun, görən kimi elə bir səsli şəkildə deyirəm, Allah rəhmət eləsin. Laf yaxın tanıdıqlarıma bir rəy yazıram. Bir rəy yazıram. Amma ki, elə bir ki, tanımadıqlarım olanda deyirəm, Allah rəhmət eləsin. Rəy yazmıram. Çünki bir rəy yazırsan, o qədər Allah rəhmət eləsin. Hara vurursan, Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Yüklənir insan, mənə yüklənir, ruhən yüklənir və çox ağır olur. Mənim üçün çox ağır olur. Bilmirəm başqaları üçün necə. Yəni, insanların o qədər problemi var, o qədər çətinliyi var. Hər insanın özünə görə çətinliyi var. Biraz da sosial şəbəkədən yüklənəndə təmiz həyatdan küsürsən. Gəlin, yaxşı şeylər paylaşaq ki, hamının könlünü oxşayaq. Bəli, insan bəzən hərdən həqiqətən olur ki, özünü həyatdan təcrübə olmuş hiss edirsən. Baxırsan bütün günü, sənin vaxtın, zamanı, mən bu hər efirimizdə söyləyirəm ki, vaxt, zaman çox önəmli bir amildir. Baxın kimə sərf edirsiniz, nəyə? Elə bir də baxacaq ki, ömrümüz gedib o sosial şəbəkədə, valla. Nə qazanmışıq, nə inəmişik, hansı bir yaxşı iş görmüşük, nələr qazanmışıq həyatda özümüz üçün, kimləri tapmışıq, heç nə sosial şəbəkədə dostlardır sadəcə, vəssalam. Təbii, bax, görürsən, tez-tez paylaşırlar, şəhidlərimizi unutmayaq. Mən də unutmayan tək sənsənmi? Hamımızın yaralı yeridir, o şəhidlər hamımızdan gedibdir. Heç kim onu unutmur, unutmağa haqqımız da yoxdur. Amma baxırsan, o qədər misal üçün, da cavan uşaqlardır, şəkillərin qoyurlar, nə bilim, ağlamaqdan başqa, feyzə girəndə ağlamaqdan başqa mənim işim yoxdur. Ona görə heç ayda bir dəfə, 10 gündən bir dəfə girirəm ya girmirəm. Zəhrə xanım, siz şeir dinləyən mi sizdən? Necə məsləhətdir, olar. Zəhmət olmasa bir lirka versin, emin zəhmət olmasa. İndi çox dedim, ağlamaqdan könül açıq mənim də şeirlərim ağlamalıdır. Gülməlisin, hardan tapın deyim, onu bilmirəm. Eyvi yoxdur, xoşdur. Bir zorşa gəlir, inşallah gələcək. Yaxmalı. Şeirlər gələcək, bəli. Bir dünya gözəli gəldi dünyaya. Namusa çəkdilər, ara çəkdilər. Qəmini yapışıb şahlıq taxtına, sevincin qəlbində dara çəkdilər. Eşki gün görməmiş neçə qəriyinə, könül verməmiş də hələ birinə. İlahi, gözələ sürmə yerinə, bəxtindən gözünə qara çəkdilər. Vətənsiz qərifdir, sevirdi deyə,
cismini torpağa, ruhunu göyə, ahını kamana, naləsin neyə, qəlbinin pərdəsin tara çəkdilər. Dastana yazdılar huri vəsvini, qəlbində gördülər məhkəni, dini, yarıb sinəsindən alıb qəlbini ateşə atdılar, qora çəkdilər. Yaratdı, yaradan durdu qəsdində, ay zöhrə, bir qüsur yoxdur şəsində. Şəklinin yerinə qəbir üstündə, qəlbinin üstünə yara çəkdilər, sevincin qəlbində dara çəkdilər. Çox sağ ol Zəhra xanım, təşəkkür edirəm. Minnətdarım, dinləyəcəyik, verilişimizin sonuna qədər gözəl şeylər dinləyəcəyik mütləq şəkildə. İstəyirəm biz psixoloqla danışaq, o həmin insanların o psixoloji durumlarından danışaq. Nə səviyyədədir, nə dərəcələrdir? Və belə bir məsələ var da, Zemfru xanım demişkən, yenə gənclərimizə başa düşdü ki, haradasa zamanla ayaqlaşırlar. Axı, bəzən o orta yaş təhsil nümayəndəsi var ki, söylür ki, yox, mən qala bilmərəm. Axı, sən gəncliyində sosial şəbəkədən heç istifadə eləməmsən. İndiki gənclər gözünü açıb bunu görüblər. Texnika dövründə yaşayırlar, müasir dövrdə yaşayırlar, artıq gözlərini açanda buna alışıblar, adaptasiya olublar. Axı, sənin zamanında bunlar olmayıb. Necə deyirsən ki, mən bulsuz qala bilmərəm? Bir, belə deyim də, nəqliyyatda, istər, belə deyim də, hansısa bir kollektivdə, hansısa bir cəmiyyətdə gəlir oturub, özü yaşda bir xanımlar var və yaxud da bir bəylər var. Onlarla həm söhbət olmur, onun əvvəlisindən sosial şəbəkədədir bu insan. İnsanın psixikasında belə bir böhran dövrləri var. Müəyyən yaş qrup dönəmlərində insanın diqqətə ehtiyacı daha artıq olur. Bəyənilməyə ehtiyacı daha artıq olur. Və bu yaş dönəmlərində daha çox özümüzə diqqət çəkmək, diqqət mərkəzində olmaq üçün daha çox nələrdənsə istifadə edirik və sosial şəbəkələr bu baxımdan çox belə əlverişlidir. Ona görə müəyyən yaş qrupunda, məsələn, yaşı 40-ın üzərində olan insanların getdikcə daha çox sosial şəbəkəyə meyllənməsi və daha çox virtuallaşması, yaşı 55-in üzərində olanların ümumiyyətlə daha çox vaxt keçirməsi görünən bir şeydir. Ya bu onu çünki orada daha çox gənclik şəkillərini paylaşa bilər, gənc statusları paylaşa bilər, duyğularını rahat şəkildə ifadə edə bilər. Və bu problem köhnə sevgilərini də taxtlar o insanlar. Yəni bu şeylərdən, yəni bu tip problemlər o yaşın böhran dövrü ilə əlaqədardır. Ümumiyyətlə insan psixologiyası çox birə belə deyim, mürəkkəb və yetəyə qədər rəngarəng bir dönəmdir. Məsələn, yeniyetmə dönəmindəki özünün təsdiq ehtiyacı, məsələn, sosial şəbəkələrdə ən çox istifadə olunur. Məsələn, mən dəfələrlə pasientlərimiz olub 11, 12, 13 yaşında qızların və ya oğlanların sosial şəbəkədə özlərini müəyyən 17-18 yaş ada yaş göstərərək, profillər açaraq sevgi yaşamalarını cəhdi və ya o ümumiyyətlə ünsiyyətə göstərməz, özünü, böyüklüyünü təsdiq fonunda şey edilməsi. Mənim bir pasientim vardı, 12 yaşında bir qız uşağı idi. İntihara cəhd eləmişdi. Məsələ nə idi? 17 yaşında profil açıb 17 yaş göstərir. Bir dənə oğlanla başlayıb 19 yaşında bir oğlanla yazışmağa, virtual sevgi yaşamağa. Oğlan bundan şəkil istəyib da şəklini göndərəndə oğlan baxıb ki, uşaqdır bu. O dəqiqə bunu bloka atmışdı. Ona görə də qız intihara cəhd eləmişdi. Yəni sosial şəbəkə özünü təsdiq üçün, özünü tətmin eləmək üçün belə deyək də, bir platformadır. Amma sosial şəbəkə eyni zamanda da bir iş həyatı üçün, bir özünü reallaşdırmaq, bir istedadını, bir iş sistem ideyanı reallaşdırmaq üçün də bir platformadır. Baxır, kim necə istifadə edir. Amma internet asıllığı, yəni sosial şəbəkədən asıllıq ciddi psixoloji pozuntudur və bu ciddi psixoloji pozuntudan ciddi şəkildə, dünlə bu yaxda dedim, başda da dedim, ciddi şəkildə müalicə alınacaq. Çünki artıq 2011-ci ildən etibarən bu məsələ qaldırıldı. 2015-ci ildə artıq dünya xəstəlik təsnifatında internet asıllığı, narkotik asıllığı qədər ciddi bir təhlükəli xəstəlik olaraq qəbul olundu və dünyanın bugün bildiyim qədərlə 16 ölkəsində artıq xəstəxana şəraitində, narkoloji dispanser formasında internet asıllığın dispanserləri, yəni xəstəxana şəraitləri yaradılıb və orada müalicə metodikası tətbiq olunur. Yəni bu dərəcədə dəhşətli bir problem. Bizim insanlar düşünmürlər, amma baxın mən sizə bir şey deyim. İnternet asıllığı nədir? İnternet asıllığını
ara, əgər gün ərzində 15 yaşa qədər yarım saat, 15-dən 17-yə qədər 45, 18-ə qədər 45 dəqiqə, 18-dən yuxarı yaşa qədər, əgər saat yarım sosial şəbəkədən asılı vəziyyətdə qalırsınızsa, siz artıq internet asılılığından əziyyət çəkirsiniz. Saat yarımdır. Yəni, saat yarım keçdisə sizin sosial günlük istifadəniz internet asılılığı yarın. Əgər o 3 saatin üzərinə çıxdısa, artıq siz psixoloji yardım almalısınız mütləq şəkildə. Çünki günün aktiv 3 saatini ona sərf edirsinizsə, artıq sizin beyninizdə gedən funksiyanın böyük əksəriyyəti virtuallaşır. Siz artıq real həyatda sosial ünsiyyətdən artıq müəyyən çətinliklə yaşayırsınız. Çünki baxın bu günləri ətrafınıza baxın, insanların əksəriyyəti real həyatda aqressivdir. Çünki real həyatda özünü reallaşdırma problemləri çoxdur. Yəni, məhdudiyyətlər var, maddi məhdudiyyətlər var, qanuni məhdudiyyətlər var, yazılmamış qanunların yaratdığı məhdudiyyətlər var, özünü reallaşdıra bilməmə qorxusu var, yəni qorxular var, fobiyalar var. Amma sosial şəbəkədə, virtual aləmdə o məhdudiyyətin əksəriyyəti yoxdur. Ona görə daha sərbəstdir, daha rahatdır və daha ötkəmdir, daha özünə güvənlidir. Amma real həyatda o öz güvən yoxdur. Ona görə bax, real həyatda... Bax, üzr istəyirəm, söylüyorsunuz ki, real həyatda insanlar daha aqresivdir. Razıyam sizlə. Həyat yoldaşı da xanımına qarşı böyük bir aqresivliklə mənə yemək gətir, mənə çay gətir, mənə su gətir və yaxud da mənim paltarımı niyə hazırlamamsa, amma daxil olub bu sosial şəbəkədə tanımadığı, bilmədiyi, əxlaqına, tərbiyəsinə malik bir, belə deyim də, bilmədiyi, bəlli olmayan bir xanıma qarşı o qədər bir rahat şəkildə yazır ki, o qədər səmimi şəkildə, o qədər böyük bir sevgi ilə yazır ki, və nəticədə də gəlir, xanım bunu görür, xanım bunun şahidi olur və nə olur, ayrılığa gətirib çıxarır. Baxın, elə deyirsiniz, mən ailə psixologuyam və ailələrlə işləyirəm. O hər iki tərəfdə eynidir. Yəni, xanımlar da da o internet asılılığından əziyyət çəkir, dağılan ailələr də çoxdur kişilərində. Qaldı ki, belə bir xalq misalı var, deyir, insan sahib olduğunun nankorudur. Yəni, ki, biz nəyə sahib isə, onu adiləşirik. Yəni, psixoloji olaraq belə bir şey var. İnsan nəyi itirmək qorxusu yaşamırsa, itirmək qorxusu olmayan yerdə artıq adiləşmə başlayır. Ailələrdə, əksər hallarda adiləşmənin kökündə duran səbəblərdən biri itirmək qorxusunun olmamasıdır. Bir müddətdən sonra, evləndikdən sonra hər iki tərəfdə elə bir təəssürat yaranır ki, mən artıq bu mənimdir və mən bunu heç vaxt itirə bilmərəm, mən bunu özəlləşdirmişəm. Və özəlləşdirmə duyğusu onlarda adiləşmə duyğusu yaradır. Adiləşmə duyğusu da artıq qarşı tərəfə olan marağı öldürür. Amma insan maraqsız yaşaya bilməz. İnsanın xarakteri, yaranış sistemi elədir ki, o daim maraq yaşamalıdır. Maraq, onu yaşadan maraqdır. O artıq o ailədə o marağı, o diqqəti, o cəzb etməni yaşamırsa, maqnit kimi onu çəkmirsə, onu başqa yerdə o maraqları axtaracaq. Bu kişilərdə də belədir, qadınlarda da belədir. İndi də əvvəl qadınların müəyyən qədər ev işləri həddən artıq çox olurdu və həddən artıq çox olduğuna görə o müəyyən qədər fikirləri dağılırdı və ev işlərinə daha çox olurdu. Amma indi artıq avtomatlaşıb hər şey. Qabı, paltarı. Demək ki, asudə vaxt çox alıb. Asudə vaxtsa dolmalıdır. Dolanda ilk ağla gələn nədir? İnsan boş oturanda ilk ağla gələn nədir? Diqqət. Mən ərimdən bu diqqəti görmədim, mən belə oldu, elə oldu və o diqqətsizliyi doldurmaq üçün, vaxtını da öldürmək üçün neyiniyir? Giriş sosial şəbəkəyə. Sosial şəbəkədə də zaten ehtiyacı var diqqətə, qayğıya və o mehriban sözü. Məsələn, onu yaş qrup dönəmləri var. Məsələn, qadınlarda belə bir iki yaş dönəm, böhran dönəmi ilə bağlı məsələ çəkəcəm və siz onu baxacaq, hamı da baxır ki, həmin yaş dönəmdir. Çünki həmin dönəmlərdə boşanmaların sayı həddən artıq çox olur. 24-26 yaş dönəmi var. Emosional təfəkkürün rasional təfəkkürə keçid dönəmi, böhran dönəmi. Nədir bu? Sadə dildə belə izah eləsək. 21-22 yaşına qədər bir xanım, 23 yaşına qədər bir xanım bir oğlanı bəyənəndə onun görünüşünə, boybuxuna, yaraşığına fikir verir. Biraz da kobud olmasını istəyir, küşüb, kobud olan əmni. Amma 24-26 yaşdan 26 yaşı keçəndən sonra xanım başlayır. Birinci mənə boşa düşsün, ev olsun, işi olsun, sakit adam olsun, mənə qarışmasın, mənə azadlığımı məhdudlaşdırmasın, ən azı mənə dəyər versin ifadəsinə yəni. Yəni artıq onun görüntüsü, onun görüntüsü artıq yaraşığı keçir ikinci plan deyir, meymundan biraz fərqləndi, bəsdir. Bu birinci
bu 24-26 yaş dönemi evli xanımların ən çox böhran yaşadığı dönemdir. Çünki 20 yaşında, 19, 20 yaşında, 21 yaşında evlənib, yaraşığına vurulub. Amma 24-26 yaş dönemi böhran dönemi düşür, bir boşluğa düşür və müqayisə eləməyə başlayır. Öz indiki kriterləri ilə yoldaşını müqayisə eləyir və ortada bir təzad varsa, bir boşluğa düşür. Ümumiyyətlə, lazım deyə bir psixologlar. Biz bu dərsləri keçirdik. İlk dəfə mən keçmişəm bu dərsləri. Bir 12 il mən bu dərs. İnanırsınız, nə qədər ehtiyac var. Mən çox istəyərdim. İndi Sabah Milli Məclisdə olacağım. Mən orada bəzədən bilə qaldıracağım. Çox böyük ehtiyac. Təsəvvür ki, bunları, bax, bu dediyi başlığın sözünü kəstim. Çünki mən sonra fikrimi bildirə bilməyəcəkdim. Yəni, siz təsəvvür ki, siz bunu uşaqlara, təsəvvür ki, 9-cu, 10-cu sinif şagirdlərinə siz bunu deyirsiniz. Onlar üçün bilirsiniz nə qədər bu önəm təşkil edir, nə qədər onların fikrinə, beyninə, bəli, nə qədər onları düzgün o istiqamətləndirəcək. Çox böyük ehtiyac var. Ümumiyyətlə, məktəblərdə bir psixologiya dərsinə, ali təhsil ocaqlarında olsa çox vacib. Çox təəssüf ki, yoxdur, var idi. Məsələn, o psixologiya sözünü düzgün qəbul eləmirik biz, Zemfra xanım. Nədənsə insanlarımız tərəfindən düzgün qəbul olunmur, psixolog dedikdə. Amma lazımdır, vacibdir, hər aliyə, hər insana vacibdir. Elə dərslərin də ali psixologiyası idi. Nəsə bir yol göstərirsən, bir düzgün yol göstərmək istəyirsən, qayıdır səni borçlu çıxardır. Məsələ Yeniyetmə hormonal inkişaf dönemine qədəm qoyduqdan sonra yəni qızlar da o qızlar böyüməyə başlayandan sonra oğlanlarda da müəyyən proseslər yetdikdən sonra onlar özlərini artıq yetkin hesab edirlər. Yetkin emosional onlarda partlayış əmələ gəlir və onlar özlərini yetkin, böyümüş, artıq bir şəxsiyyət olaraq qəbul edirlər. Amma valideynlər onları hələ də uşaq kimi görməsin. Orada başlayır təzad. Bu, ona uşaq kimi davranmır, amma o özünü böyük olduğunu göstərmək, təsdiq eləməyə çalışır və ona deyilən hər şeyə, o türklərdə bir söz var, ön yargı. Yəni, əvvəlcədən konkret olaraq planlı şəkildə cavab verir, onu qarşı tərəfi düzgün dinləmir, emosional reaksiya verir və bunda görə də ən çox problem yaşanır. Yeniyetmələrlə o şəkildə ünsiyyət qurmaq heç bir effekt vermir, verməyəcək də. Əvvəllər yeniyetmənin tərbiyə üsulu 4 divar sistemi var idisə, uzaq başı tutub evə otağa salırdın, orada şey eləyirdi, orada dayanırdı. Orada izah eləyə bilirdi, nə ilə cəzalandıra bilirdi. İndi o yoxdur. Smartfon, hər birinin bir smartfonu var, o telefonları var. Oradan rahat şəkildə sosial şəbəkəyə girdi, bütün azadlığını qazanır və istədiyini eləyir. Baxın, mən sizə bir şey deyim. Mən bir... Siz maraqlı bir konsultasiyam olmuşdu, təcrübəm olmuşdu. Bir 9-cu sinif qızı xanım, 9-cu sinif oxuyan bir xanım internetdə tanış olduğu birisi ilə münasibətləri olmuşdu və hamilə qalmışdı. Bu hamiləlik məsələsi partlayış vermişdi, məlum olmuşdu və konkret olaraq ailə bunu otağına qapatmışdı, məktəbdən də çıxartmışdı. Otaqdan çölə çıxmasına izin vermirdilər, amma oğlanın yenə də əlaqə saxlayırdı. Otağa yəzirlər, heç bir şey yox. Axırda ata bezmişdi, evə polis gətirmişdi, sən axtar görün, bəlkə necə əlaqə saxlayırlar, o da tapmır. Nəsə, axırı polis bunu gətirdi mənə. Gətirdi, birlikdə mən konsultasiyam, o qızda güvən formalaşdıqdan sonra soruşuram ki, necə olur da sən əlaqə, deyir telefonla, deyirəm ki, sən axı telefonu otağını polis gəzir, mütəxəssisdir, o tapmalıydı telefon, amma sən, bu bir ara qızlarında dəbdə oldu, 6 qalın krasovkalar. Təsəvvürün krasovkaların içərisinə oyub, birinə telefonu qoyur, birinə adaptörü qoyur. İçəri kimsə girəndə krasovkalar geyinir, oturur. Kimsə onun əqqabısının içərisinə baxmağı ağılına gətirmir. Yəni, bunu izah deməkdə məqsədi nədir? Emosional təfəkkürün aktiv olduğu dönəmlərdə yeniyetmələrin yaradıcılıq təfəkkürü, yaradıcı təfəkkürü böyüklərdən 10 dəfə, 15 dəfə daha güclüdür. Və onlar daha yaradıcı yaranışırlar və yaradıcı düşünürlər. Ona görə də onlara konkret, onlara sadəcə olaraq, onlarla qurulan ünsiyyət fərqli olmalıdır. Köhnə metodlar artıq işləmir. Köhnə metodlar işləmədiyinə görə problem yaşanır və ciddi problem. Çox sadə bir misal deyim sizə, 2016-cı ildə çox dəhşətli yeniyetmələrlə bağlı rəqəmlər var. Yəni, bu rəqəmlərdən elə təkcə 3000, bir ildə 3000 yeniyetmə anı olub. Bilirsiniz nə demək? Bu, rəsmi statistikaya düşəndir. Bunun 10 minə yaxın oğlan uşağı, oğlan, yeniyetmə oğlan Azərbaycan üzərində proktologlara müraciət edib.
cinsiz istismara görə, bu balaca rəqəmlər deyil. Yəni, bütün bu yeniyetmələr bugün sosial şəbəkələrdə və ya müəyyən şeylərdə istifadə ondan, yeniyetmələrin istifadə etməsi, onlara nəzarətsiz qalması bu tərəf dərəcədə dəhşətli rəqəmlərə gətirib çıxardır. Bu balaca bir şey olmadığına görə də, amma bu, bütün bunların qarşısı alınması üçün bəlli bir standart proqramlar olmalıdır. Onlarla işlənilməlidir. Xanım dedi, məktəblərdə dərs keçilməsə. Baxın, bunun üçün xüsusi olaraq proqramlar olmalıdır. Məktəblərdə təbii ki olmalıdır. Bax, mən şey deyim. Bugün intiharımız ayaq. Bizim reklamlarımızın zamanında əslində şok yaşıram burada. Allah nə bilim, valideynlər biraz insaf versin, diqqətlə, bəli, maraqlansınlar. Çünki çox doğrudan bir abırçı bir məsələlər var burada. Hansısa bir, belə deyim də, məktəbli şagirdin, bax, belə bir vəziyyətdə, belə bir hal yaşanması ən azından Azərbaycan xanımları üçün çox bir abırçı bir məsələdir. Böyük bir rəqəmdir. Reklamlarımızı sizə yardımcı davam eləyək. Və hörmətli tamaşaçılarımız, bu ayın son gününə qədər də gözəl bir kampaniya keçirilir. İndi al, 2 ay sonra ödə kampaniyası. Odur ki, hər birinizi bax bu kampaniyadan yararlanmağa dəvət edirəm. Klassik, avantqard, modern üslubda ən son dəbdə mebellər sizlərə təklif olunur. Və əlbəttə ki, hər kəsin zövqünü oxşayacaq dərəcədə. Kreditlər verilir yalnız və yalnız faizsiz kreditlər. Hər kəsi yararlanmağa gəlməyə, getməyə və görməyə dəvət edirəm ən əsası. Nə əlaqə telefonlarını xatırladım. 050 055 və 070 mobil operatorlarından 662-8010 nömrəsinin və şəhər sakinlərimiz üçün, yəni Sumqayıt şəhərinin sakinləri üçün isə 65-623-03 nömrəsinin əlaqə saxlaya bilərsiniz. Mən nəzərinizə çatdırım ki, Instagram, Facebook istifadəçiləri də Sərvi Mebel Parkı yazmaqla daxil olub, bax oradakı mebelləri görüb, bəyənib, gedib əldə edə bilərsiniz. Təşəkkürlər, Sərvi. Quranlar və evinin interyerini dəyişmək istəyən hər kəs yolunu yenicə açılmış Sərvi Mebel Parkından salsın. Türkiyədə yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsifəsi ilə rahat və sərfəli kreditli şərtlərlə əldə edəcəksiniz. Siz də evlərinizi füsünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına üz tutun. Ünvan Sumqayıt şəhəri Zülfü Hacıyev küçəsi 6-cı mikrorayon. Sərvi Mebel Parkı. Hörmətli tamaşaçılarımız, indi isə sizə bizim ev Mebel şəhərindən danışmaq istəyirəm. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən 110 min metr kvadrat sahəni əhatə edir bizim ev Mebel şəhəri. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır və nəinki Azərbaycanda, hətta Qafqazda da ən böyük mebel kompleksidir. Klassik, avantqard, modern üslubda və əlbəttə ki, müxtəlif dizayn mütəxəssisləri orada çalışırlar. Müxtəlif uduş kampaniyaları ilə, şok endirimləri ilə yenicə ailə qurmağa hazırlaşan xanımlarımızın yolunu gözləyirlər. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə. Ünvanı bir daha xatırladıram. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometri. Telefonlar isə 012-408-7108, 012-408-7188 və Azərsil abunəçiləri üçün isə 050-358-3575. Gedin, evinizin, mənzilinizin gözəlliyi, zövqünü bizim evə etibar edin. Lap bəzdiyiniz əməli. Fəhədə bu bədə şəhəri gətmişik. Heç nə bəyənmədik. Gəlin, çıxaq gedək evə. Evə niyə akşı? Bəs ərə? Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. İkinci saatinə başlamışıq. Buyurun, Əlim bəy, sözünüz var idi, səhv eləmirəm, daha sonra sizdən yufa işləyik. Başların danışığına uyğun. Deyirəm ki, mahnımın, bir mahnımın bir bəndində belə bir şey vardı. Qısqanclıq və məhəbbət, qoşa doğulmuş əlbət. Sevməsən qısqanmarsam,
qıskansan, aldanmarsan. Sevmək ən gözəl duyğu demək. Başqa birisinə könül vermək, sevmək də orada niyə adlandıram onu? Mən hər bir sevgimin başında tamam olurlar. Ona görə bunu getirdim ki, bir şeyimə bu barədə sizə danışayım. Çünki mahnımın birində var. Həmişə o söz mənim yadımdadır. Sevsən də aldanmarsan, yəni qısqanan aldanmır. Elə möhkəm olmalılar ki, bir-birində daha möhkəm olmalılar. Gəlsin bizim mahnı. Gəlsin ifanı dinləyə. Bəli, artıq naz aşıq sandırır. Güzellerin güzeli şirin şeker meleği. Azərbaycan gözəli, mənsə məzəli, sözləri var məzəli, gözəli, ay gözəli, Azərbaycan gözəli. Məzəli, sözləri var məzəli, uğurladı xəyalımı Azərbaycan gözəli. Məzə məzəli, sözləri var məzəli, gözəli, ay gözəli, Azərbaycan gözəli. Məzəli, sözləri var məzəli, uğurladı xəyalımı Azərbaycan gözəli. Məzə məzəli, sözləri var məzəli, gözəli, ay gözəli, Azərbaycan gözəli.
Çox sağ olun və təşəkkür edirəm. Məstrin, biraz yaradıcılığınızdan danışasınız. Nə işlər görürsünüz, nə inirsiniz? Daha sonra Zöhrə xanımızdan şeir işləyəcəm. Əminə xanım, o doğrudan bir keçən dəfə də sizə danışmışdı bu barədə. Bu mahnı da bir sevilən bir mahnıdır. Elə başa düşürəm ki, Azərbaycan gözəllərimizə, xanımlarımıza aiddir. İndi bacardığımız qədər, çalışdığımız qədər insan nə üçün yaşayır? Sevmək, sevilmək, yəni yaxşı əhatin ola, dostların ola. Yəni ürək döyünürmü hardasa? İstəyərdim buna da bir klip çəkdirəm. Sonra bizim o Ay Vəfasız mahnımız qalıb, gözəl bir mahnıdır, ola bilsin, yenə gələcək. Arzular tükənməzdir, arzular, nə bilim, çoxdur, qurtarma saydıqcan. Hər bir insan yatır, duranda desəm, bismillah, rəhman, rəhman, bir qaxırsan, Allah Məhəmməd yəli, bir qaxın açırsan, bir nəsə bir yenilik olsun. Hər bir insan bunu axtarır. Doğrudan da yaxşı dostlar əhatəsində olmaq insanın birinci qazancı olur. Yəni, yaxşı dostlardan, yaxşı insanlardan söhbət gedir. O pislər ki var, Allah eləməsin, bizləri onlardan uzaq eləsin. Biz də rahat başımızı, sakit başımızı axtarır ki, mehriban dostlarla, dostların əhatəsində olaq və yazar, nəsə yaradar. Bu sosial şəbəkələti dostlardan nə qazanırsınız? Əminə xanım, o qədər tələsi də danışdım ki, bax, görürsünüz, yox, özümü gör, nə deyirəm, üzr istəyirəm. Biz çox kez başlamışıq, o demək deyir ki, biz yaşlıyıq. Yəni, orta nəsillik şükürlər olsun ki, bu günə qədər qazandığımız hər bir xeyri bir şey, hörmət, yəni, mənim üçün tükənməzdir, bəlkə də gözlənilməzdir, mən sevinirəm. Sevinirəm həyatda ki, nəsə bir balaca iz bıraxıramsa, ya bundan sonra nəsə bir gözəl, nəsə eləyəcəmsə sənət üzərində, bu mənim üçün böyük bir fətihlənmək olur, nəsə bir dağ aşmaq olur. Necə ki, mən sizə danışdım, bir səyahət elədim, bizim yüksək bir dağ nöqtəmiz var, indi gedənlər bilir, fit dağı, biz ora səyahət elədik. Bəli, dağda toy olmur, amma yaxşı təbiət istəyənlər ora çıxa bilər. Yox, ora toy üçün döydü, ora özünü yoxlamaq üçün bir imtihan idi mənə, çünki bu yaşda, görəsən, mən ora çıxmamışdım deyən, mən çox bir maraqlı idi. Hər kəs danışanda insan üçün təbiəti sevənəm də, özündən asıl deyil. Bəli, mən də sizin hər birinizə aid bunu deyirəm. İndi burada 5 nəfər oturmuşum. Əgər daxilimizdə bir hörmətsizlik olsa, əlbəttə ki, o insan ondan bezər. Yəni, onunla heç oturmaq istəmir, hansı bir səhnəni paylaşa bilməz. İnsan, yenə deyirəm, bu dostlardan çox şey alır, çox enerji alır. Mən doğrudan da yaşayıram. Yaxşı insanlar görəndə, inan Allah, daha çox yazmaq, yaratmaq. Yəni, istəyirəm ki... Deyin görmə, Yasəmən kimidin, deyə qədər bax, mən maraqlı qalıb. Əminə xanım, Əminə xanım da istəmədən, sənə bir klipə çəkdirəm. Bir görüm, laqada bir söz ver, görüm sən, Əminə xanım. Yasəmən, sevir, bax, qeymində də onu əks elətdirir, ifasında da klip də çəkdirib. Deyin də bu cəmat bilsin də, burdan başlayır. İndi sağ istəyirsən, bizim evdə də söz sevmət eləsin. Yox, heç yox. Yox, Alif Soluqı burada da maraqlı olmur. Bax, milyon xanım adı var da, niyə məhz Yasəmən? Demək, Yasəmən də bizim dostumuz, qardaşımız onu indi adlandırırsınız Yasəmən mahsını. Onu da səsməsi biraz insanın rəyinə xoş olmaz. Füzuldəndir qardaşımız, Baxşəli müəllim. Mən xanəmdir, bir gözəl xanəmdir, mən də yazardım. Ona böyük təşəkkürümü, minnətdarımı bildirəm ki, o mahnı mənə əlmağan elədi. Mən də elə ürək arzusundan oxudum. Qismətdən indi sevildisə nə yaxşı, sevilmədisə nə yaxşı, onu mən deyənlərəm. İnsanlar qəbul eləyə bilirsə, mən hər bir kəsə təşəkkür edirəm ki, məni kimsiz deyil. Yəni, mənim üçün böyük bir uğurdur. Yox, sevildi sevilməyindən sadəcə maraqlı da alıb ki, niyə Yasəmən, niyə? Əminə xanım, yaxşı, indi bax, görürsünüz, indi sizin işlərdən də bir neçə... Yox, əminəmiz var. Yox, əminə çəkilsəydi, mən o məmuliyyətlə çəkərdim ki, mahnı bir nansı mahnı seçsə, valla... Keçin dəfə sözləyəm, hazırdır seçin ya. Keçin dəfə biz bir yerdə olmaq. Yox, əgər işləyəsən, həqiqətən deyirəm, doğrudan bir yol, belə... Təşəkkür edirəm, ayın və millətlərəm. Zərxan, şeir işləyəmi sizdən? Elə sevgidən danışdıq, o bir sevgi şeiri deyim. Emil, sevgidən şeir dedilər, bir mahnı verilir ki, xayiş edirəm. Sinəmdə döylən pünhan eşqimi, oxudu gözümdən bildi bəxtəvər.
Qızardı yanağım, doldu gözlərim, ən atıb gözümü sildi bəxtəvər. Bircə gün ayrılır, daşa qısqanır, sinə alovlanır, baxış oddanır, həsrətin çəkirəm, köksüm atlanır, yanaqdan süzülən sildi bəxtəvər. Dəyişir gözündə, dəyişir aləm, qoymur icazəsiz danışam, güləm, tərsinə fırlanır zaman, bülbüləm, əldə bəslədiyim güldü bəxtəvər. Yanımda oturdu qiqacı baxdı, bu şirin canımı odlara yaxdı, Peyğəmbər nurundan yaranıb haqdı, mənim aləmimdə eldi bəxtəvər. Dedim sənsiz ömür bərabər heçə, açılmır səhərim uzanır gecə, Qeysə məcnun dedin, Zöhrəyə necə, qımışdı, bığatdan güldü bəxtəvər. Bəxtəvər günləriniz olsun. Təşəkkür edirəm. Bax, burada da qısqançlıqdan danışılır. İlk dəfə görürüm, amma özümdə bir kəşf elədim. Onu tanıyıram, qardaşı Zeflixin. Kəşf elədim, sonradan incəliyini. Ona da bir mahnı qoşarsınız, ona ha? Ona mahnı yox, onun yazarına ola bilsin ki, Allah bir duyğu verdi, bir düşüncə verdi. Yəni, doğrudan bir incəliyi var hər danışığınızda, hər nitqinizdə bir gözəlliyi var. Təşəkkür. Yəni, onu Allah sizə bəxş eləyib. Allahdan arzu edim, bütün işləriniz yaxşı, yəni axarınla, axarınızı deyirsiniz. Şükürlər olsun Allahımdan. Çalışarıq, baxarıq o sözlərə, inşallah bir şey fikirləşir. İnşallah, inşallah, niyə də olmasın. Bax, biz sosial şəbəkələrdən danışdıq məməzlərim, o mənfi cəhətlərini danışdıq, danışsaq da qutarmır, bitmir, tükənmir. Amma onun haradasa müsbət cəhətlər də var da. Məsələn, bax, bugünlərində biz görüntülü danışıqlardır. Burada oturmuşuq məsəl üçün, bir qərib ölkədə yaşayan əzizlərimizlə danışıq. Nəyə pisdir ki? Var idim zamanında belə, həsrət çəkirdi, aylardan, illərdən belə deyim də, o niskil olurdu qəlbimizdə, görə bilmirdi, eşidə bilmirdi. Bugün amma oturuq maşallah evimizdə. Heç belə deyim də, böyük bir maddiyyata da ehtiyac yoxdur. Danışırıq, bax, orada oturan o əzizimizlə, qohumumuzla, yaxınımızla və yaxud da elə Azərbaycanımızın özündə olsun. Zəyin vururuq, bilirik ki, görüntülü olaraq plankəs hardadır, neyinir həyat yoldaşımız. Bəli, bəzi Zeynfura xanım, müsbət cəhətlər də var da, gələk onları da danışaq. Uzaqda olan dostlar ki, var, söz yox ki, hər dəqiqə adam zəng eləyə bilmir, danışa bilmir. Bir nigarançılığım olanda, bir darxanda girirəm feyzə, baxıram, işığı yanır, deyirəm, əsalamatçılıqdır. Belə məsələlər var. O görüntülü deyir sizə, o görüntülü məsələ, məsəl üçün, kişilərin kabusuna çevrilib. Oy, hə. Bir şey olan kimi deyir, aç görüm haradasın. Amma əslində yaxşıdır, niyə? Özünə güvənən insan üçün yaxşıdır, daha rahat. Qoy görsün haradayaq. Əminə xanım düzgün deyil, ola bilə dostlarla oturub o yaramır. Dostlarla oturanda xanım sakit deyanır, göstər ətrafında görüm kim var. Yox, olmaz axı. Elə, məsələn, o görüntülü üzərindən, görüntülü danışıq, görüntülü üzərindən inanırım sizi, mən onlarla artıb boşanma həddinə gələn insanlar tanıram ki, sən mənə güvənmirsən, sən mənə dostlarımın yanında biabır eləyirsən. Adam işə çatan kimi aç kameranı görmə işləsən, hara çıxdın, getdin, kimlənsən, göstər. Bax, belə bir məsələ də var idi, bu mən şahidə olmuşam, bir ətrafımızda görmüşəm də. Bir xanımdır və yaxud da bəydi, işlədilər, çalışırlar, bəy də tutaq ki, gedib hansısa bir, belə deyim də, ola bilər xanımla xəyalinə tələsin, ola bilər haradadsa bir digər bir yerdədir, öncədən evdə olarkən bir şəkil çəkdirir, götürür özü ilə. Xanım da və yaxud da deyək ki, bir anası gildədir və yaxud da bir işdədir. Həyat yoldaşından soruşur ki, sən oradasan, deyir, evdəyəm, şəklini çək, göndər, hazır artıq şəkli var, hazır o foto var. Göndərir o şəkli ki, gələ, bax, mən evdəyəm. Amma təcrübəli xanım artıq, indi birdən deyər ki, mən əlbimi istəyirəm, belə tutub, əlbi belə tutub şəkil çəkdirəsən. İndi görüm o şəkli sən öncədən düşünmüşdün ki, evdən çıxarkən mən əlbimi belə tutmalıyam, xanım belə istəyib. Bax, bu video görüntü də indi budur. Bilirsiniz necədir? Yox, həqiqətən olmaz. Olmaz o budur, qısqa. Əgər insanın daxilində ikinci bir yalan dünyası varsa və o, deyək ki, İstəyir sosial şəbəkə durumundan, istəyir başqa səbəbdən o üzə çıxırsa, bu insanın öz problemləridir. Yəni, bu insanın deməli özünün problemi var. Yəni, yalanı əl atmaq, hansısa bir, deyək ki, situasiyada, bir balaca bir situasiyada yalanı əl atır o insan və onun daxili üzə çıxır. Məsələn, bir şey deyək, sosial şəbəkələrdə elə insanlar var ki, onlar yazışanda və yaxud da ki, münasibət quranda çox iyrəncliklərlə, yəni daxildə olan iyrəncliklər ora, deyək ki, bir növ tökür ora. Yəni, sosial şəbəkə.
Amma elə belə ailədə hardasa bir yerdə baxırsan ki, normal bir insandır, normal bir deyək ki, münasibət qurmaq heç olmaz az da olsa bacarığı var, amma gəl yenə sosial şəbəkədə o qədər iyrəncliklər onun üzə çıxır, o qədər deyək ki, mənfi emosiyalar orada üzə çıxır ki, yəni bu insanın deməli daxilində var. Məsələn, biz deyirik ki, zorakılığa əl atan insanlar həyat yoldaşına qarşı və yaxud. Deməli, baxıb qonşu deyir ki, çox normal bir insandır. Amma ailədə isə tamamilə bir başqa. Deməli, bu insanda iki, deyək ki, insanın xüsusiyyəti yaşayır. Və o ikinci, o eybəcər bir xüsusiyyət evdə üzə çıxır. Qonşular da isə o görüşəndə, eləyəndə özünü çox yaxşı, normal aparır və belə insanlar var. İstəyir sosial şəbəkədə olsun, istəyir həyatda olsun. İndi sən dediyin o yalana, xəyanətə əl atmağa vəzir, deməli, o insanın öz xüsusiyyətində var. Və orada, deyək ki, bir şərait yaranıb, bir isti bir şərait yaranıb, onun o eybəcər bir xüsusiyyəti üzə çıxır. Yəni, əgər ailədə, deyək ki, münasibətlərdə xəyanət varsa, deyək, xəyanət etmək fikri varsa bu insan, o gecdəz o xəyanət edəcək. İstəyir sosial şəbəkədə olsun, istəyir belə olsun. İstəyir qadın olsun, istəyir kişi olsun. Yəni, hər bir insanda, deyək ki, bir balaca da olsa o eybəcərlik var. Amma bəzən olur ki, o insan o eybəcərliyi gizlədə bilir ömrün axırına kimi, onu açmır, o sandığı açmır. Amma elə də bir olur ki, elə bir mühit yaranır ki, o sandıq açılır və o deyək ki, bütün eybəcərliyi bizə çıxır. Deyirək bir insan var, deyir, hər insanın içində o pislik də, yaxşılıq da, mələk də, şeytan da, hər şey cəmlənir. Hansını inkişaf elətdirmək artıq insanın özünə qalır da, çünki hamımız o pis cəhətlərimiz aslında, da var. Hansı mühitə düşürsə, o mühitdə də onu inkişaf elətdirir. Əslində etməli olduğu ən gözəl şey evlənmədən öncə psixoloji yardım olmaqdır. Nədir? Evləndiyiniz insan, evlənəcəyi düşündüyünüz insanla birlikdə gedirlər ailə psixologuna. Hər ikisinin psixoloji portreti çıxarılır. Üst-üstə düşən və üst-üstə düşməyən məqamlar aşkarlanır və hər ikisi boyuna məlumatlandırılır. Əvvəlcədən sən bilirsən ki, evləndiyin insanın hansı mənfi xüsusiyyətləri var, hansı şeylər kaprizləri var, hansı kompleksləri var, nələri sevir, nələri sevmir və sən üst-üstə düşən və düşməyən cəhətlər aşkarlanır və hər iki tərəf bir-birindən olan gözləntilərini, qeyri-real gözləntilərini tamam vaxtında aşkarlanıb ortadan qaldırır və hər iki tərəf bir-birini tanıyaraq qəbul edir. Onda hər iki tərəfdə bir-birinə daha rahat kompromisa gedə bilir, daha rahat uyğunlaşma yaşanır. Və ailədə də ciddi problem yaşanmır. Amma evlənmələrin ən bu problemlə, yaşanan problemlə əksəriyyətin kökündə bir siz nə durur? Yanlış gözləntilər. Evlənəndə qarşı tərəfdən başqa şey gözləyirik, çünki özümüzün daxilimizdə bir qadın modeli var və qadının da beynində bir kişi modeli var. Və onu köçürürük ona, qarşımızdakı insanı və onu axtarırıq. Əslində, o adam deyil axı, bizim modelimizdə olan insanla qarşımızdakı insan deyil. Bax, o aradakı problem yaşanır və siz dominantlıq məsələsi var. Ananın dominant olduğu bir ailədə böyüyən bir oğlan, atanın dominant olduğu bir ailədə böyüyən bir qızla evləndiyində, oğlan avtomatik istəyir ki, bunun da ailəsində yoldaşı dominant olsun, məsuliyyəti o götürsün və ailəni o idarə eləsin, bu məsuliyyətdən kənar qalsın. Amma qız da istəyir ki, ailəsində gördüyü kimi yoldaşı dominant olsun, ailənin məsuliyyətini üzərinə götürsün və ailə nə qədər də bir-birini sevsələr, ailədən gəldiyi o ailə institutu burada toqquşur. Toqquşanda hər iki tərəf bir-birinə qarşı agresivləşir, hər iki tərəf məsuliyyəti qarşı tərəf atmaq istəyir. Və yaxud atanın dominant olduğu bir ailədə böyüyən bir oğlan, ananın dominant olduğu bir ailədə böyüyən bir qızla evlənəndə hər kəs dominant olmaq üçün savaşa başlayırlar. Hər kəs ailəni idarə etmək, məsuliyyəti öz üzərinə götürmək üçün dominantlıq davası çıxır. Bütün bunlar əvvəlcədən təyin olunmalıdır. Ailə institutları, ailə modelləri təyin olunmalıdır. Ondan sonra onların bir-birinə hansı şəkildə qarşılaşacaqları problemlər əvvəlcədən müəyyən olunub, izah olunmalıdır. Onda hər iki tərəf başa düşəcək ki, bunu ailədə nə gözləyir? Qarşı tərəfdə nə gözləyir? Doğrudur. Mən düşünürəm ki, kişinin... Ailə institutları yaransın. Bax, elə bir ailə institutunda elə əsasında, bax, biz dediyimiz o, ailə psixologuna müraciətdir. Yəni, biz onu çox deyirdik ki, müraciət olsun. Yəni, birinci növbədə bu, deyək ki, ZAKS idarələrində mütləq psixologlar olsun, məhkəmələrdə psixologlar olsun. Bundan əlavə,
ümumiyyətlə evlənmək istəyən gənclər mütləqdir ki, onlar psixologa müraciət etsinlər. Çox gözəl nəticələr verər. Doğrudur. Və düşünürəm ki, evdə, ailədə, kişinin olduğu hər bir ailədə xanım öz xanımlığını qoruyub saxlamağı bacarmalıdır. Və nə qədər də çalışsa belə, işləsə belə, müəyyən qədər məvacib qazansa belə, xanım hər zaman öz xanımlığı, qadınlığını qoruyub saxlasa, ailədə də o qədər söz-söhbət olmaz. Çünki kişi ilə hər zaman öz kişiliyində qoruyub saxlamalıdır. İfa, eşidəyimmi sizdən? Eşidəyim, Əminə xanım, bu vasitəsindən indi canlı-canlı bizi izləyirlər və səhnə arxasında bizim yenə dostumuz, İrfan qardaşımız əziyyət çəkir, zəhmət çəkir, hər birimizi başqa bir sahələrdən, internet saytlarından işıqlandırır. Yəni, yenilikdir biz üçün, musiqi üzərində dayanırıq biz. Gəlsin. Gəlsin, dinləyək. Seçimimizi çox bəyəndim.
Gözəl ifalar səsləndirirsiniz bugünləri. Reklamlarımızın zamanıdır. Reklamlarımızı izləyək, ardınca isə davam eləyək. Və hörmətli tamaşaçılarımız, bu ayın son gününə qədər də gözəl bir kampaniya keçirilir. İndi al 2 ay sonra ödə kampaniyası. Odur ki, hər birinizi bax bu kampaniyadan yararlanmağa dəvət edirəm. Klassik avantqard modern üslubda ən son dəbdə mebellər sizlərə təklif olunur. Və əlbəttə ki, hər kəsin zövqünü oxşayacaq dərəcədə. Kreditlər verilir yalnız və yalnız faizsiz kreditlər. Hər kəsi yararlanmağa gəlməyə, getməyə və görməyə dəvət edirəm ən əsası. Nə əlaqə telefonlarını xatırladım. 050 055 və 070 mobil operatorlarından 662-8010 nömrəsinin və şəhər sakinlərimiz üçün, yəni Sumqayıt şəhərinin sakinləri üçün isə 65-623-03 nömrəsinin əlaqə saxlaya bilərsiniz. Və nəzərinizə çatdırım ki, Instagram, Facebook istifadəçiləri də Sərvi Mebel Parkı yazmaqla daxil olub, bax oradakı mebelləri görüb, bəyənib, gedib əldə edə bilərsiniz. Təşəkkürlər, Sərvi. Quranlar və evinin interyerini dəyişmək istəyən hər kəs yolunu yenicə açılmış Sərvi Mebel Parkından salsın. Türkiyədə yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumşaq mebelləri siz tək şəxsiyyət vəsifəsi ilə rahat və sərfəli kreditli şərtlərlə əldə edəcəksiniz. Siz də evlərinizi füsunkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına üstüdür. Ünvan Sumqayıt şəhəri Zülfü Hacıyev küçəsi 6-cı mikrorayon. Sərvi Mebel Parkı. Hörmətli tamaşaçılarımız, indi isə sizə bizim ev mebel şəhərindən danışmaq istəyirəm. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən 110 min metr kvadrat sahəni əhatə edir bizim ev mebel şəhəri. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır və nəinki Azərbaycanda, hətta Qafqazda da ən böyük mebel kompleksidir. Klassik, avantqard, modern üslubda və əlbəttə ki, müxtəlif dizayn mütəxəssisləri orada çalışırlar. Müxtəlif uduş kampaniyaları ilə, şok endirimləri ilə yenicə ailə qurmağa hazırlaşan xanımlarımızın yolunu gözləyirlər. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə. Ünvanı bir daha xatırladıram. Xırdalan şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometri, telefonlar isə 012-408-7108, 012-408-7188 və Azərsel abunəçiləri üçün isə 050-358-3575. Gedin, evinizin, mənzilinizin gözəlliyi, zövqünü bizim evə etibar edin. Allah bəzdiyiniz əməli. Fəhədə bu boyu şəhəri gətmişik. Heç nə bəyənmədik. Gəlin, çıxaq gedək elə. Evə niyə akşı? Bəsara. Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Kristal Abşeronun dəniz mənzərəli mənzillərinə siz də buyurun. Sumqayıtda bulvarın tam qarşısında inşa etdiyimiz sahil park və 6-cı mikrorayon layihələrində prestijli həyat sizi gözləyir. Aylıq ödəniş 297 manatdan başlayan qiymətlərlə tam təmirli mənzil əldə etməyə tələsin. İlkin ödəniş 20%. Mənzillərin təmirində Avropa istehsalı materiallardan istifadə olunur. Ətraflı 018-64-2-02-00. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Artıq uzunömürlü biznes qurmaq xəyal deyil. Amerikan Chandler Ghostingləri gələcək nəsillərə miras qalacaq ən gözəl sərvət elmin təsərrüfata. Təsərrüfatın biznesə verə biləcəyi ən gözəl töhfə. Alın, əkin və qısa müddətdə qazanc əldə edin. 10 ədəd tink sadəcə 139 manata. Çatdırılma pulsuz. Üstəlik, bir ədəd bağqaçısı bizdən hədiyə. 100% məhsul zəmanəti veririk. Bundan başqa, əkindən başlayaraq məhsul əldə olunana qədər texniki məlumatlandırma dəstəyimiz davam edəcək. Chandler ağacı yerli ağaclardan fərqli olaraq əkinin ikinci ilindən məhsul gətirir. Qabıq səthi daha nazik, yağlı. Qalıq miqdarı daha çox olur. Sifariş və məlumat üçün əlaqə nömrəmizə zəng.
Hörmətli tamaşaçılarımız, davam edirik. Bu sabaha baxırsınız. İstəyirəm ki, Zəhra xanımdan gözəl bir şeir dinləyək. Daha sonra isə artıq verilişimizin sonlarına doğru irəliləyirik. Dedin, gülmək gülüm yaraşır sənə. Qəm olub qəlbinə dolacağım, dedin. İstədim bir can, xoş gün arayam, tutub əllərindən alacağım, dedin. Dedim, çıx get, daha görməyim səni. Hər gün göz önündən ötəcəm, dedin. Dedim, insaf eylə, incitmə məni. Telində ağdən tək bitəcəm, dedin. Dərdim uncuq edib iplərə düzüb, astaca boynuna asacağım, dedin. Səni dara seçib, quyuya salıb, arxıma baxmadan qaçacağım, dedin. Qəlbin edəcəm dərdlər yuvası, yaş olub gözündən axacağım, dedin. Bu necə sevgidir, söylədim sənə, sevmirsən, yandırıb yaxacağım, dedin. Dibəsdir verdiyim bu zilim, zillət, hələ harasıdır, gələcəm, dedin. Səni oda atıb, alovda qoyub, kənardan boylanıb güləcəm, dedin. Hələ yüzdən biri, mindən biridir. Gözlə, bundan sonra edəcəm, dedin. Səni ağlar qoyub zöhrə, beləcə, rahatca vətəndən gedəcəm, dedin. Çox sağ olun, Zöhrə xanım, təşəkkür edirəm. Mənim əzizlərim, artıq verilişimizin sonlarına doğru irəliləyirik. Mən çox xahiş edirəm ki, hər əniniz öz fikirlərinizi söyləyəsiniz. Belə bir məsələ də var, düzdür, vaxtımız çatmadı buna geniş və ətraflı şəkildə biz toxunaq. Əslində, bax, bütün qısqancılıqlar, bütün problemlər, Zöhrə xanım, Zəhrə xanım, hamımız istifadə edirik də sosial şəbəkədən, doğrudurmu? Sadəcə olaraq, hamı bütün insanlara bunu şamil edirik. Hər kəs o qədərində, zamanda, bax, baxırsan bir kəsin profilinə, baxırsan ki, bu insan həyat yoldaşına və yaxud da özünə bir məxsus özəl insandan şəkil paylaşıb da, artıq bunun həyatında kimsə var. O insana ikinci dəfə salam, onlar sizdən tanış olmaq, yazmaqla insan nə əldə eləyir? Və beləliklə də qarşı tərəf görür, problemlər ortaya gəlir. Yəni, biri var, görməyəsən, bilməyəsən, bir də var ki, sən görürsən, bu insanın profilində yazılıb ki, evli, ailəli və yaxud da üç uşaq anası. Sənin buna yenidən yazmağın ki, salam, onlar tanış olmaq, gözəl insansız, bunun nə yeri var, nə mənası var axı? Verilişlərimizin birində, çəkildiyimiz verilişlərin birində şəkil çəkdirmişdik və bu şəkili paylaşdım ki, filan saatda verilişə baxarsınız. Oradan bir rəy yazıblar, heç efir vasitəsilə açıqlamaq da istəmirəm. Zöhrə xanım, filan kəsə deyim, bu işi görməsin. O qədər mənə ağır gəldi bu söz ki, o filan kəsin özünün feyzdə səhvəsi var, özdə çox hörmətli adamdır, xətrin dünyaları qədər istəyirəm. Yəni, sənin sözün var, onu deyəndə Zöhrə xanım patlar sizin aranızda. Doğru. Yəni, Zöhrə xanımın paylaşdığı şəkilin altında nə dərsi də düzgündür ki, sən kiməsə sifariş göndərəsən. Özüm də yazdım, dedim, mən hər kəsin paylaşımına hörmətlə yanaşıram. Xoşuma gəlməyən nəsə olanda da keçirəm. Yəni, sosial şəbəkədə özümə məsləhət bilmirəm ki, kiminsə qəlbinə deyim. Amma sən mənim paylaşdığım bir şəkilin altından filan kəsə niyə sifariş göndərirsən? Filan kəsin məndən də çox paylaşımları var, məndən də çox, misal üçün, izləyicisi var. Yəni, sözüm var, özünə dinəm, məndən niyə sifariş göndərirsən? Amma belə şeylərə də çox rastlaş gəlmək olur. Sanki bir sağlıq bir deyim var da, yəni hər bir insan deyək ki, digər insan haqqında hansısa bir məlumatı yaymaq və yaxud da onun adını çəkmək və yaxud da ki, özünə aid olan, deyək ki, lazımsız məlumatları digər insanlara ötürmək. Yəni, bunu qorumalıyıq. Heç olmaya, məsəl üçün, deyək ki, hansısa bir hadisədə o insanın adı da orada açıqlanır. Ümumiyyətlə, bütün onun əsli, nəsli haqqında bütün məlumatlar verir. Bu düzgün deyil. Yəni, sosial şəbəkə onun üçün deyil ki, biz bir-birimizə təhqir edək, bir-birimizin hansısa, deyək ki, nəsə, hansısa, nə vaxtsa bildiyimiz bir şeyi orada açıqlayaq, bunu bütün ailəmə deyək, bildirək və s. Və yaxud da ki, hansısa bir hadisə olubsa, o hadisəni, deyək ki, iyrənc bir formada, deyək bir başlıq altında da onu bir yaymaq və digər insanlara bunu çatdırmaq, əlbəttə ki, bütün bunlar düzgün deyil. Mən belə bir şey də deyərdim ki, o rəhmətlik Siyavuş Aslan dediyi kimi Hellas kitab oxuyaq. Həqiqətən də kitaba böyük bir maraq olmalıdır və bu marağı da yaratmaq üçün birinci növbədə gözəl kitablar, gözəl əsərlər yazılmalıdır. Yəni,
başdan soğudu edib hansısa bir deyək ki, imic xətrinə deyək və yaxud da pul xətrinə qəşən cilidləşdirib onu kitabxanalarda illərlə toz basa-basa gəlib. Amma var, gözəl kitablarımız var, Zəhra xanım, oxumaq lazımdır. Və mən çox doğrudan da sevindirici bir halda ki, mən kitab mağazalarına tez-tez girirəm və orada gənclərimizin gün-gündən artdığını görürəm. Oradan da bu çox gözəl bir. Çünki gənclər əgər gözəl bir əsər tapırlarsa, onu oxuyurlarsa, orada özləri o qəhrəmanları yaradırlar. Və özləri o qəhrəman qismində özlərini görürlər. Yəni, bu çox gözəldir. Yəni, həqiqətən də onları deyək ki, nəsə belə bir kitablar maraqlandırırsa, bunun üçün də maraqlandırmaq lazımdır, çevindirici haldır. Yəni, sosial şəbəkələrdən istifadə etmək lazımdır. Amma miqdarında, yəni deyək ki, müəyyən bir çərçivədə və sənə lazım olan dərəcədə. Doğrudur, təşəkkür edirəm. Buyurun. Real həyatı unutmasınlar. Doğrudur, düzgündür. Alim bəy, buyurun. Buyurun, mən qulaq asıram. Maşallah, mən deyənlər hamısı deyirlər, mən nə deyim? Aşıq gördüyü çarar, belə maşallah deyirlər. Yəni, çox hörmətlə yanaşsınlar bir-birlərinə. İnsanlar elə, sən bir ömür yaşayır da, heç bir insan iki ömür yaşamır. Bir ömür yaşayır və onu mənalı yaşamaq lazımdır. Yenə deyirəm, qıskanmaq lazımdır qədərincə. Sevmək lazımdır ömrüncə. Siz deyirsiniz, çox qısqanç insansınız. Yox, niyə ki? Hər şeyin qaydası var, qanunu var. Yəni, bir şey ki, bir gün gün qısqanmırsan, deməli, hörmət yoxdur, sevmirsən. Yəni, qısqanmaq da lazımdır qədərincə. Sevmək lazımdır uzanındır. Yəni, ömrüm boyunca. Yoldaşız evdə siz qısqanı necə təsir edir? Allah bütün ailələrə mehriban eləsin. Mən də çox sevirəm həyatda ki, ailə daha xoşbəxt olmalıdır. Mehribançılıqdan hər şey yaranır. Mehribançılıqda çox şey var ailə daxil. Qısqanmırlar evim, ama hər şey gözəldir. Hörmətlə, siz həm belə dostlar kimi biz yanaşıq, hər şey gözəldir. Təşəkkür edirəm, Alim bəy. Gözəl ifalar gözləyirik sizdən biz. İnşallah olsun. Mən həmişə sizin huzurundayız və qulluğunuzdayam. Çox sağ olun, qulluq sahibi olasınız. Təşəkkür edirəm, bir daha sizə də təşəkkür edirəm və Dünya Televiziyasının müdiriyyətləri hamımızı məmnun etmiş. Hər bir kəsə operatorlar əziyyət çəkirsiniz, yoxsa qardaşlar, rejissorlar. Sizin əvəzinizdən deyirəm, çox sağ olun, minnətdarım. Mən arzu edərdim ki, Əminə xatın, belə gözəl cavanlarımızı, deyək ki, bu ailə psixologa tez-tez dəvət edəz. Bu sosial verilişlərə çox bir ehtiyacımız var. Şəxsən mən öz adımdan deyirəm, biz tez-tez dəvət edirik. Mən çox şadam ki, doğrudan da bizim doğma kanalımız, Dünya TV-miz sosial verilişlərə çox yer ayırır. Və buna görə də Ramiz müəllimə başda olmağına onu minnətdarım. Və arzu edərdim ki, doğrudan da belə verilişlər çox olsun və gənclərimiz əlbəttə ki, çox önəm götürərlər bu verilişlərdə. Siz məlumiyyətlə fikirləşirəm ki, insan öz-özünün psixolog olmalıdır, öz-özünün müəllim olmalıdır, öz-özünün həkim olmalıdır. İnsanın bir ilk öncə öz daxilindən gəlməlidir. Yəni, öz daxilindən gəlməyəndə istəyir psixolog məsləhət versin, istəyir həkim məsləhət versin, istəyir müəllim, istəyir valideyn tərbiyə versin. Mümkünatı yoxdur. Çünki insanın daxilində bir mən var. Daxilində bir istək olmalıdır, daxilində çox mən, elə doğrudan da mən olmalıdır. Təşəkkür edirəm hər birinizə, çox sağ olun gəldiyiniz üçün, mənim əzizlərim, xoş oldu sizinlə həm söhbət olmaq. Özünüzdən müğayət olun, sabahları qonağımız xalq artisti Zamiq Əliyev bizimlə bərabər olacaq, bizim gözəl xanımımız Gülyaz Məmmədova, gənc şair Eltac olacaq və Avropa çempionu Cavid Mahmudlu bizimlə bərabər olacaq. Maraqlı bir, gözəl bir iş ortaya ərsəyə gəlib, bax onun, belə deyim də, burada müzakirəsi aparılacaq, çox maraqlı olacaq, odur ki, hər kəsi mən baxmağa dəvət edirəm, ümumilikdə Dünya Televiziyasına baxın, çünki maraqlı bir-birindən layihələrimiz var. Özünüzdən, yaxınlarınızdan, əzizlərinizdən müğayət olun. Təşəkkürlərim var sponsorlarımıza. Verilişimizin baş sponsoru olan Sərvi Mebil Parkına zəhmət olması bir görüntülüyə uşaqlar. Təşəkkürlərimi bildirəm. Əlaqə telefonları 050, 055 və 070 mobil operatorlarından 662-8010 nömrəsindən əlaqə saxlaya bilərsiniz və 018-65-623-03. Və daha sonra isə mənim əzizlərim, bizim ev Mebil şəhərinə dərin təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar. Xırdalan şəhər Bakı Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşir bizim ev Mebil şəhəri. Gedin, gözəl mebil birləri əldə eləyin. Təşəkkürlərimi bildirəm, sonda isə ifanə yekunlaşırıq. Ay vəfasız gələcək.
başım açılan, ay vəfasız sən oldun, baxışınla ot salan, qəlbə dərman sən oldun. Hər gün qarşıma çıxan, ay vəfasız sən oldun, baxışınla ot salan, qəlbə dərman sən oldun. Bu sevgini bilmedin. Beş gün. Səhər saat 9-dan 11-ə dək bizi izləməyi unutmursunuz.